Jurnalist Nəsimi Paşayev ATV Xəbər üçün Kəlbəcərdən görüntülər göndərib. Noyabrın 25-də Azərbaycana təhvil verilən Kəlbəcərdə indi Azərbaycan əskəri keşik çəkir. Rayon ərazisində artıq Səhra hospitalda qurulub və burada səhhətində problemi olan hərbiçilərimizi həkimlər müayinə və müalicə edir. Bələdçiliyimizdən bağlanıb çıxmışıq. Bura indi burada da konfetti, Çaylı. Kaynak çaylı. İsti sulu. Ama bunu içirik. Bunu içirik. Soylu içiriyi. Nuş olsun, nuş olsun. Ya bu soylu içiriyi. Beh, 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 beh. O zaman buradan götürmüşüz. Va, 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 buradan. Eşk olsun yiğitlerimize. Va, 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 va. Eşk olsun, eşk olsun. Yiğitlerimize eşk olsun. Azerbaycan ordusuna. Sağ olsun. Eşk olsun. Yani baştan ayağa bir mənzərədir, bir gözəldir. Gələrkən kəndləri müşahidə elədik. Bilirsiniz, erməni vandalizmi bizim bütün evləri demək olar ki sıradan çıxardı. Bəzi evlərdə yaşayıblar, qalan digər evləri darmadağın ediblər. Amma yaşadıkları evləri də çıxarkən yandırıb, viran qoyub gediblər. Amma təbii ki bizim qüdrətli Azərbaycanımız başqa rayonların olduğu kimi, Qarabağın bütün bölgələrində olduğu kimi Kəlbəcər rayonunda dirçəldəcək.